Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Noyabrın 30-u saat 14:40-dan saat 15:50-ədək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Şuşa və Ağdam rayonları istiqamətlərində yerləşən mövqeləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Ötən gün bir sıra saytlarda, sosial şəbəkələrdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talbovun qardaşı Məhərrəm Talbovun saxlanılması haqda xəbərlər yayılmışdı. Naxçıvan Muxtar Respublikası prokurorunun müavini, 3-cü dərəcəli dövlət ədliyyə müşaviri Məhərrəm Talbov kütləvi informasiya vasitələrinə açıqlama verərək saxlanılması haqda xəbərlərin yalan olduğunu bildirib. Mənim saxlanılmağımla bağlı xəbərlər yalandır. Bunu yazanlar məqsədli şəkildə yazırlar. Mən uzun illər hüquq mühafizə orqanlarında çalışmışam. Bugün də çalışıram. Mən qanun adamıyam. Qanun nəyi deyirsə, onu da eləmişəm. Qaldı ki, dövlətin bugün həyata keçirdiyi islahatlara heç kəsin iradə ola bilməz. Onu müzakirə edə bilməz. Bizim ailəmiz ömür boyu dövlətə, dövlətçiliyə bağlı olub. Biz daim cənab prezidenti dəstəkləmişik. Ümumili lider Heydər Əliyevin siyasətinə sadiq olmuşuq. Bugün də bu bağlılıq davam edir. Allah cənab prezidentimizi qorusun deyə Məhərrəm Talıbov vurğuluyub. Sabiq deputat, Milli Şuranın üzvü Gültəkin Hacıbəyli barəsində həbslə axtarışla bağlı qərar ləğv olunub. Bu barədə Hacıbəylinin vəkili Bəhruz Bayramov məlumat verib. O bildirib ki, Gültəkin Hacıbəyli Nəsimi rayon məhkəməsinə gətirilib və sərbəst buraxılıb. Ondan xüsusi ittiham qaydasında şikayət edən Leyla Arif adlı şəxsdir. Leyla Arif sosial şəbəkə hesabında Gültəkin Hacıbəylinin ona böhtan atdığını bildirib və barəsində şikayət verib, deyə vəkil bildirib. Gültəkin Hacıbəyli ölkədə olmadığına görə onun barəsində həbsli axtarış elan olunub. Hazırda dayandırılmış icraat yenilənib və hakim Elməddin Hüseynovun icraatında olan iş üzrə məhkəmə prosesi dekabrın 8-nə təyin edilib. Qeyd edək ki, sabiq deputat Milli Şuranın üzvü Gültəkin Hacıbəyli xaricdən ölkəyə qayıdarkən Bakının Heydər Əliyev Beynəlxalq Aeroportunda Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən saxlanılaraq polisə təhvil verilmişdi. Onun barəsində Nəsimi rayon məhkəməsi xüsusi ittiham qaydasında şikayət daxil olub və haqqında Cinayət Məcəlləsinin 147.2 ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə cinayət işi başlanılıb. Dövlət Gömrük Komitəsinin sabiq sədri General Polkovnik Səfər Mehdiyev məhkəməyə verilib. Qaynar infonun məlumatına görə keçmiş sədrlə bağlı məhkəməyə komitənin Qərb Ərazi Baş Gömrük İdarəsi Qırmızı Körpü Gömrük Postunun sabiq baş inspektoru müraciət edib. O, Səfər Mehdiyevin 18 yanvar 2022-ci il tarixli sərəncamı ilə qanunsuz olaraq gömrük orqanlarında xidmətinə xitam verildiyini iddia edir. Sabiq baş inspektor məhkəmədən Mehdiyevin onun barəsində verdiyi sərəncamın ləğv edilməsini, Qərb Ərazi Baş Gömrük İdarəsi Qırmızı Körpü Gömrük Postuna yenidən işə bərpa olunması 1 fevral 2022-ci il tarixdən 24 noyabr 2022-ci il tarixinə dək məcburi iş buraxma müddəti üçün əmək haqqının ödənilməsi barədə qətnamə qəbul edilməsini xahiş edib. Hakimin qərarına əsasən iddia ərizəsinin məzmunundan və iş materiallarından aydın olur ki, iddia inzibati orqan olan Dövlət Gömrük Komitəsi ilə dövlət qulluqçusu arasında yaranmış hüquq münasibətləri ilə bağlı olduğundan bu mübahisəyə mülki mühakimə icraatı qaydasında ümumi məhkəmədə baxıla bilməz. Buna görə də iddia ərizəsinin məhkəmə icraatına qəbulu yol verilməz hesab edilib və ərizə sənədlərlə birlikdə iddiaçıya geri qaytarılıb. İddiaçıya əmrin ləğvi, işə bərpa və məcburi iş buraxma müddəti üzrə əmək haqqı tələbi ilə Bakı İnzibati Məhkəməsinə müraciət etməli olduğu bildirilib. Qeyd edək ki, General Polkovnik Səfər Mehdiyev 23 aprel 2018-ci ildə Dövlət Gömrük Komitəsinin sədri vəzifəsinə təyin edilib. 26 iyul 2022-ci ildə isə Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə vəzifəsindən azad olunub. Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba ilə Buxarestdə görüşüb. Nazir bu barədə Twitter hesabında məlumat paylaşıb. O, qeyd edib ki, Ukraynalı həmkarı ilə görüşdə Türkiyənin Ukraynanın ərazi bütövlüyünə dəstəyini və daimi atəşkəs üçün səylərinin davam edəcəyini vurğuluyub.
Əfqanistanın Səmərqənd əyalətində partlayış baş verib. Belə ki, hadisə mədrəsədə ibadət zamanı qeydə alınıb. Partlayış nəticəsində 15 nəfər həyatını itirib, 27 nəfər isə yaralanıb. İranda müxalif düşüncəyə, çıxışa dözümsüz yanaşılır. İran kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu İran parlamentində Güney Azərbaycanın Təbriz, Üskü və Tufarqan şəhərlərini təmsil edən deputat Məsud Pezeşkiyan son etiraz aksiyalarından bəhs edərkən bildirib. Onun sözlərinə görə, universitet, parlament, dövlət idarələri və başqa bu kimi yerlərdə yeni və fərqli fikir irəli sürənləri İranın ali rəhbəri Ayətullah Seyyid Əli Xameyniyə qarşı müxalifətdə günahlandırırlar. Ümumiyyətlə, bizim problemimiz dialoq qaydalarını bilməməyimizdədir. Məntiqli cavab verməkdən aciz olan dövlətin məsul şəxsləri qarşı tərəfi ölkə rəhbərinin əleyhinə çıxmaqda ittiham edirlər deyə deputat vurğulayıb. Qeyd edək ki, Məsud Pezeşkiyan 1954-cü il sentyabrın 29-da Güney Azərbaycanın Mahabad kəndində anadan olub. Təbriz Tibb Elmləri Universiteti, İran Tibb Elmləri Universitetini bitirib. İxtisasca cərrah kardioloqdur. Məhəmməd Xatəminin prezidentliyi dönəmində 2001-ci il avqustun 29-undan 2005-ci il avqust 10-na dək İranın Səhiyyə və Tibbi Təhsil Naziri olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabrın 1-də Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimal var. Axşam tədricən kəsiləcək, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 774 mm civə sütunu, nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal var. Axşam əksər rayonlarda tədricən kəsiləcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-7, gündüz 8-11 dərəcə isti. Dağlarda gecə 3-7, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.